binada bizim 2019-cu dekabr ayının qərarından bizdə evlə təmin olunmalıyıq və bizə deyiblər ki, bir 30 min manat məbləğində pul müqabilində siz evlərinizi tərk eləməlisiniz. Biz də yəni hamımız narazıyıq. Çünki hər bir uşaq zavod bir uşaq anadan olanda bir ev verirdi, bir orderlə verirdi də. Sonra artım olduqca uşaqlarda ikinci orderi verdi. Burada da bəzi evlərdə iki order var, ayrı-ayrı bir adamın adına yazılıb. Sonra bəzi evlərdə də var, sıxlaşdırılmış order yazılıb yəni. Biz də tələbimiz oldu ki, yəni əvvəl necə bir order vermisənsə bir evə, bizə də indi deyirik ki, bir, həmən orderə görə evlərimizi tələb edirik və yazmadığımız orqan qalmayıb. Hər bir yerə yazmışıq və hər bir yerdən də bizə yəni, məlumat gəlmir ki, yəni nə olacaq, işinizə baxılacaq deyə bir şey yazırlar. Şablon sözlər gəlir. Biz hansı şirkətə məxsusdur? RFM şirkətinə aiddir. Bizim özümüz çox narazıyıq. Məsələn, bu səhdi qoyanda bizim hamımız narazıçılıq elədik və bu qapını dedilər ki, ondan ötürü qoyuruq ki, uşaqlarımız orada əzilməsin, yıxılmasın, yaralanmasın. Mən də çox narazılıq elədim ki, sizin birinci bu pəncərələrdə bir şeyləriniz olsun ki, uşaq oradan düşüb bir problemi olmasın. Onda vallahi biz sonra bizim hamımız işdə olanda istifadə elədilər, o səhdi çəkdilər. İndi SMS vaxtı hasarı aldılar bunlar, SMS vaxtı. Sonra da indi müharibə şəraiti, pandemiyadır. Gəlib qalan işlərdə indi görürük hissə-hissə. Yəni bu vəziyyətdən istifadə edə bilərik. Bir dənə giriş yerimiz yoxdur. Baxın etirazınızı bildirəndə şəhər çək burada çıxır. Etirazım var. Mən 86-cı da binada yaşayıram 34 ildir. Bu 34 ərzində yəni mən hər şeyimi itirmişəm, ev əldən çıxmışam, zavodun işçisi olmuşam, ali təhsilim özümdə. Bugünkü gündə mənə deyirlər ki, sən 30 min kompensasiya qol çəkib çıxmalısan. Nəyə görə? Nəyə görə də? Bundan da qəzalı binalardır. Qəsdən bu ciddi qəzalı sözünü atıb diaqnoz verir bu binaya. Ona görə istəyirlər ki, yağlı tikədir bura əlimizdən alsınlar. Neçə illər burada yaşayır? Niyə görə mən deyirsiniz? Qalmalıyam. Bildirdiniz ki, prezident administrasiyasına məktublar yazırsınız. Məktublar yazmışız. Bütün orqanlara, bütün instansiyalar məktublarımız gedib. Hamısı şablon sözlə icranın üstünə gəlir, şablon sözlə gəlir üstünüzə. Axırıncı Mehriban xanım yazmışlar, bizim bildiriş gəlib çatmalı. Amma bilməyin cavabı nə gəlib, nə yazılmalı. Bizə deyirlər ki, siz 30 min kompensasiyanı almasanız, yəni o evlə sizi təmin edirik də, nə istəyirsiniz ki, 30 minin yerinə sizə 80 min niyə ev veririk də? Biz də deyirik ki, biz sizi başa düşürük. Amma bizə bir dənə sənət qoyun qabağımıza ki, siz bizi düz eləyirsiniz, o peçatsız şeyə eləməyəcək. Hər orderə görə də bir evimizi istəyirik də, çünki zavod zaten onu elə verib bizə. Baxın, hər hansısa bir vaxt təyin eləyiblərmi siz evlərinizi boşaltmağınız barəsində? Yox, heç bir şey deməyiblər. Sadəcə çıxanlarımız var, onlar gediblər. İndi bizə deyirlər ki, o çıxanlar bizdən evlərini tələb eləyirlər. Siz çıxmalısınız ki, biz o evi tikək. Amma bizi də heç bir şeylə razı salmayıblar. Siz burada yaşaya-yaşaya hansısa bir söküntü işləri əlbəttə ki, bütün binalarda görə bilərsiniz. Bütün hamısı qapıları söküblər, pəncərələri söküblər. Körpələr olan yerdir. Düşər oradan düşər, ölə bilər. Kim cavab verəcək? Qapısı da açıldı, pəncərəsi da açıldı. Atapleniyamızı söküblər. Məsələn, qışın qış vaxtında bizə atapleniya gəlməyəcək. Səbəb? Belə dağıdırlar, bizim evləri belə söküblər. Pəncərə, qapı, mənim nəvəm var, mənim üç dənə oğlum var. İkisi də əskər. Bax, bu vəziyyətə qoyublar qaralar. Bu gündədir. Uşaqdır, gözündən yayılan kimi çıxacaq pəncərəyə, balxona, yıxılacaq bir şey olanda kimdir buna cavab deyə? Kim cavab deyə olacaq? Uşaq əskərə aparanda gəlib soruşmur. 18 yaşı olan kimi aparırlar. Üç dənə uşaq var, üç dənə oğlum var. Oğlan nəvəsi, nəvəm var. Mən prezidentdən xahiş edirəm, bunu baxsın, yoxlasın. Ən imkansız adamlar hamısıdırsa, gəlsin bizə kömək eləsin. Bizim prezidentdən, xanımdan kömək gözləyirik biz. Özünüz təqdim edin. İbrahimova Zərifə Abbas Qurduzu. Zərifə xanım, neçə müddətdir bax burada yaşayırsınız? 78-ci ildən yaşayırsınız. 83-cü ildən yaşayırsınız. Ünvanı zəhmət olmasa bir də. General Şıxınızqı 42, Xətai rayon, General Şıxınızqı 42, mənzil 501-503. Baxın, sakinlərin bura yığışmada probleminiz nədir? Problemimiz odur ki, yəni buranı qəzalı vəziyyətdə qeydiyyətə alıblar. Lakin gəliblər burada söküb, tikinti eləyirlər ki, bizi güya evlə əvəz eləsinlər. Bizim köhnə mənzilləri söküb, bizi təzə mənzillə əvəz eləsinlər. Bizə heç bir kağız, heç bir sənəd göstərmirlər. Heç bir qərar, heç bir sərəncam yoxdur. Biz bilmirik nəyin əsasındadır. Heç də təklif eləmirlər. Orada elə, burada elə otaqlar var ki, 12 kvadrat metrdir. Məsələn, məndə 2 dənədir, 40 kvadrat metrə yaxındır. O 12 kvadrat metrlik evlərə də verirlər 54 kvadrat nə qədər. Mənə də verirlər 54 kvadrat metr. Mənim də 8 baş ailəyəm.
8 nəfər ailə üzvü mən necə 54 kvadrat metre yerişə bilərim? Mənim kimi də bu sakinlər. Yəni bizim problemlərimiz bir otaqlı ilə iki otaq. Necə müddətdir bu problemlə üzləsiniz? Aprel ayından. Aprel ayından bizim bax demək olar ki yaşayışımız cəhənnəmədir. Yaşadığınız bu binada aprel ayından hər hansısa bir söküntü işi və yaxud da tikinti işləri gedib? Bəli, gedir də budur. Söküntü budur gördüyünüz kimi. Etiraz bildirmisiniz? Bəli, etiraz bildirmişik. Bizi fövqəladə də demişik. Prezident aparatına da getmişik. Lazım orqanın icra hakimiyyətinin nümayəndə heç kim gəlirlər. Hələ bizə hələ bir hədə qorxu da gəlirlər ki, ay qız çıx get ki, nə işin var sənin? Kimdir sizə hədə qorxu gələn? Hədə qorxu gələndə kobudcasına bizə cavab verirlər. Kimlər? Açığı. Burada icranın nümayəndələri, tikintinin nümayəndələri, bilmirik, biz heç kim tanımırıq. Heç kim nə bizə sənəd təqdim eləyir, kimdilər, nəcidilər. Biz kimlə üzləşmişik, bilmirik. Rayon icra hakimiyyətindən sizinlə görüşən olur? Heç kim. Bir nəfər gəlmişdir, şəxsən mənim özümə deyib ki, ay qız, dur çıx bayra. Nəyə görə, mənim 60 yaşım var. Bunların mən... Gələn məmurun adı, soyadı, vəzifəsi. Məmmədəli. İcra hakimiyyətindən nə vəzifədədir? Bilmirəm, mən şəxsən heç kim. Siz tələb etmədiniz ki, bizə rəsmi məşrub gəlməlidir, söküntü nə əlaqədar, qərar olmalıdır. Biz bizə deyirəm, heç bir sənəd təqdim eləmirlər. Yox, siz icra hakimiyyətindən və yaxud da başqa bir qurumlardan bizə heç kim qəbul eləmirlər. Bu barədə. Biz prezident aparatına da getmişik, yazılı surətdə müraciət eləmişik. Yəni indi ölkədə elə bir vəziyyətdir ki, açığı mən şəxsən utanıram bu barədə danışmağa. Ancaq bizim çıxış yerimiz yoxdur. Başqa imkanımız yoxdur ki, biz bunu tələb eləyə bilməyək. Hamımız ailə başçısı, mənim nəvələrim var. Mən harada gedib kirayələrdə qalmışam. 60 yaşında qadın hamımız, bir mən deyiləm. Vətəndaş olaraq tələbiniz? Tələbim odur ki, 12 kvadrata da verirlər 54 kvadratlıq mənzil, otaq. Mən də istəyirəm 2 dənə mənə 54 kvadratlıq ev versinlər. Bunu bizə heç kəs vermir. Sadəcə olaraq hər gündə əsəblərimizlə oynayırlar. Gündə dağıdırlar, sökürlər, bütün atapleni xəttlərin kimlər çıxırsa kəstirirlər onlara. Biz burada yaşaya-yaşaya gətirir, kranı qoyur, bütün bina silkələnir. Demirlər ki, burada vətəndaşların təhlükəsizliyini qorumaq lazımdır. Buna heç kəs bizə demir. Deyirsən, bizim mənzil kirayə haqqımızı kim verəcək? 13 aya söz verir bu. Onu da elə-belə deyində, sonra deyir cibimdən. O elə bir şey mi olar? Hansı qayda qanunda var? Pandemiya bir yandan, müharibə şəraiti bir yandan. Biz bunlardan istifadə edirlər. Sadəcə olaraq cəmatı qoyublar yaman günə. Bizim yaşayışımız aprel ayından bu yana yaşayış deyil. Bizim dediklərimizə deyir, kimə istəyirsən getdi. Belə şey mi olar? Başsızlığı, yəsizliği hamı. Evlad böyütmüşəm. Vətənə qulluq eləmək üçün hal-hazırda vətənə qulluq eləməyə gedib. Mənim heç bir köməyim yoxdur. Heç bir mən heç burdan köçsəm də mənim köməyim yoxdur. Nə maddi, nə mənəvi heç bir dəstək durmur. Bütün orqanlarda məktublar yazmışam. Heç biri hələ cavablandırılıb gəlmir. Ümumi formada yazmışam da, fərdi formada ayrı-ayrılıqda da qeyd eləmişəm. Öz ailə şəraitimi də demişəm, necə çətinliyində olduqlarımı da demişəm. Düzdür, mənim evim bir otaqdır və onun mənə verdiyi məni belə düzünü desə qanı eləyir, amma o düzgün demir. Ona görə də mən kompensasiya aldığım halda mən kompensasiyanı götürüb burdan çıxa biləcəm. O mənə ev verməyəcək. Mən ev istəyirəm. Bir otaqlı evimi versin, evdən evə köçüm. Mən bunu istəyirəm. Ki, bu binada, bu proyektdə ancaq 54 kvadratdadır, hamısı eyni razmiyyədə. Sonra dedilər ki, o biri başqa nəfər başqa cür danışdı, başqa dildə danışdı. Dedi, 65 var orta yerlər. Bizə yəni uqlavoy edirlər, onları şeydir güya ki. 65-lər də şirkətə məxsuslu satdıq üçündür. Yəni sən bu cəmaatı, bu sakinləri təmin eləmişdin mi, qurtarmışdın mı? Bu söhbəti, yəni kənara bu satmaq üçün bu binanı tikirsən. Bu harada görsənən söhbəti, nə demək ki? Bu qanunsuzdur deməli. Yəni mənim sözüm odur ki, bizi mənzillə təminləsin. Mən iki əskər böyüdürəm o evdə, iki əskər. Nə bugünkü, mən vətən üçün iki əskər. Bizim dövlətə qarşı heç bir etirazımız yoxdur. Biz prezidentimiz dalında, arxasında durmuşuq, axıracan da gedəcək. Mən bilmirəm, gəl gedək də yaxan. Burada.